Quba şəhərinin girişində böyük bir parkın tikintisinə start verilib. Hazırda olduğumuz ərazidə 6000 kvadrat metr sahəni əhatə edən parkın inşası işləri həyata keçirilir. Həmçinin yeni yaradılan parkda bir sıra uşaq əyləncə mərkəzləri də fəaliyyət göstərəcək. Parkda tikinti işlərinə 5 aydır başlanılıb. Şəhərin giriş hissəsində salınan istirahət məkanında hazırda hörgü işləri görülür. Yeni salınan parkda rayon sakinlərinin eləcə də Qubaya gələn turistlərin asudə vaxtının səmərəli təşkili üçün hər cür şərait yaradılacaq. Parkda müxtəlif atraksiyonlar, oturacaqlar, işıqlandırma sistemi quraşdırılacaq. Tikinti işləri böyük vüsət alıb. Hazırda bu parkın ərazisində uşaq əyləncə mərkəzləri əhalinin asudə vaxtının səmərəli keçirilməsi ilə məqsədi ilə şərait yaradılır əhali üçün. Bundan əlavə parkın ərazisində 1200 kvadrat metr ərazidə dekorativ kol və ağac bitkiləri nəzərdə tutulub, yaşıllıq sahəsi nəzərdə tutulub. Rayonda digər tikinti abadlıq işləri də aparılır. Hazırda şəhər ərazisindəki 32 çox mənzilli binada təmir işləri həyata keçirilir. 32 çox mənzilli binanın dam örtükləri dəyişilir, fasadlarında təmir və quruculuq işləri aparılır. Dam örtükləri də bitmək üzrədir. Fasadlarda gedən işlər də ki, yəni ilin sonuna da yekunlaşması nəzərdə tutulur. Binaların təmiri və parkın tikintisi 2018-ci ilin sonuna dək yekunlaşacaq. Tehran Orucoğlu, Rizvan Hacıyev, Quba.